Təcili mən canlı yayımı dondurdum. Aktaudan məndən əlaqə saxladılar. Deməli, bir neçə gün bundan qabaq həmin bu diaspora sədrinin rəhbərlik elədiyi restoran, otel şəbəkələrinin birində Azərbaycandan 2500 manat adı altında bir nəfər qardaşı gətiriblər administrator kimi işləməyə. Qardaşın pulunu verməyiblər. Qardaş pulunu tələb eləmək istəyəndə bunun Dalbayov Şilləvranı Samir götürüb qardaşın nəcisləyib, qardaşın nəsə sili ilə nəsə bir videoya çəkib, qardaşı şantaj eləyib, nə eləyib ki, bəs sən mənə pulsuz işləməsə səni belə-belə eləyəcəm. Videolarını paylaşacaq. Həmin o qardaş da restoranın tualetində özünü asıb. Bəli, ölüm faktı. Bu məsələ ilə bağlı Rahib adında bir qardaş olub, Allah rəhmət eləsin. Xüsusi işıqlandırılma olacaq. Necə lazımdır, kompleks şəkildə bütün bloger dostlarıma bu mövzunda danışacağım. Özünə qəsd edən qardaşımızın yaşı olacaq bir sözlə. Gecəniz xeyrə, sabahdan fəaliyyətdəyim. Əziz Aktau cəmaət, digər kimin nəsə problem olubsa, əlaqə yaradın.